Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 1 manatlıq əskinasa tüpürərək ödəniş terminalına daxil edən gəncin hərəkəti ötən gündən sosial şəbəkələrdə ciddi tənqid edilir. Biri az xəbər verir ki, bu barədə Axar Azı bilgiləndirən mənbənin sözlərinə görə tənqidə səbəb olan hərəkət edən şəxs Qəray İskəndərli adında gəncdir. Məlumatda bildirilir ki, o sabiq ombudsman Azərbaycanın tanınmış ictimai xadimi Elmira Süleymanovanın nəvəsidir. Daha doğrusu Qəray İskəndərlinin anası Elmira xanımın qardaşı qızıdır.